Ölkə başçısının mədəniyyət və incəsənət xadimləri ilə görüşündən sonra ən çox müzakirə olunan məsələlərdən biri də Nəsimi ilində Nəsimi obrazını canlandıran xalq artisti Rasim Balayevin həmin görüşə dəvət olunmaması idi. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Rasim Balayevlə telefon əlaqəsi saxlayaraq məsələyə münasibətini bildirib. Prezident İlham Əliyev xalq artisti Rasim Balayeva zəng vurub. Bu barədə Rasim Balayev özü məlumat verib. Təxminən 10 dəqiqə əvvəl cənab prezident mənimlə telefonla danışdı. Bildirdi ki, bu bizim sənin münasibətimiz deyil, siyahını hazırlayanların günahıdır. Mən də təşəkkürümü bildirdim. Bildirdi ki, bu il kino sahəsinə 5 milyon pul ayrılıb. Növbəti ildən kinoya vəsait ayrılması büdcəyə salınacaq. Məndən soruşdu ki, görüşdə iştirak etsəydin, nə təklifin olacaqdı? Bildirdim ki, mənim təkliflərim Mehriban Zəkinin fikirləri ilə üst-üstə düşür. Qeyd edək ki, Rasim Balayev Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın martın 1-də mədəniyyət və incəsənət xadimlərinin bir qrupu ilə görüşünə dəvət edilmədiyi üçün narazılığını bildirmişdi. Məsələ ilə bağlı Mədəniyyət Naziri Əbülfəz Qarayev açıqlama verərək bildirib ki, prezidentlə görüşə bütün mədəniyyət və incəsənət xadimlərini dəvət etmək mümkün deyildi. Bu formatda keçirilən görüşdə hansısa mədəniyyət və ya incəsənət xadimi kənarda qalıbsa onlardan üzr istəyirəm. Növbəti dəfə bu mütləq nəzərə alınacaq. Bunu Mədəniyyət Naziri Əbülfəz Qarayev keçirdiyi mətbuat konfransında deyib. Xalq artisti Rasim Balayevə yaxşı münasibət bəsləyirəm və uzun illərdir ki, aramızda dostluq münasibətləri var deyən nazir qeyd edib ki, prezidentlə görüşə bütün mədəniyyət və incəsənət xadimlərini dəvət etmək mümkün deyildi. Gələn görüşdə digər mədəniyyət xadimləri də iştirak edə biləcəklər. Çünki dövlət başçısı da belə görüşlərin keçirilməsinə maraqlıdır. Azərbaycan Prezidenti İlham Əliyev bugün martın 5-də ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın Xarici İşlər və Avropa Naziri Miroslav Lajčekin başlığı etdiyi nümayəndə heyətini qəbul edib. Görüşün təfərrüatları məlum olub. Azərbaycan Prezidenti İlham Əliyev bugün martın 5-də ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın Xarici İşlər və Avropa Naziri Miroslav Lajčekin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı deyib ki, Miroslav Lajčekin bu səfəri regionda vəziyyət, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli və başqa məsələlərin müzakirəsinə yaxşı imkan yaradır. Miroslav Lajček də öz növbəsində bildirib ki, Dağlıq Qarabağ münaqişəsi ilə bağlı vəziyyətlə yerindəcə tanış olmaq və fikir mübadiləsi aparmaqdan ötürü bu səfər yaxşı fürsətdir. Prezident İlham Əliyev qonağa bu münaqişə və Azərbaycan torpaqlarının işğalı ilə bağlı məlumatları çatdırıb. O deyib ki, işğal olunmuş ərazilərdə qeyri-qanuni məskunlaşdırma və demoqrafik vəziyyətin dəyişdirilməsi siyasəti həyata keçirilir. Prezident vurğulayıb ki, müəyyən dinamika müşahidə olunsa da Ermənistan tərəfindən substantiv danışıqların aparılmasına hər hansı ciddi niyyət yoxdur və onlar danışıqlar prosesini pozmağa çalışırlar. Dövlət başçısı habelə qeyd edib ki, münaqişənin həllində irəliləyişlərin əldə olunması və Azərbaycanın işğal olunmuş ərazilərindən qoşunların çıxarılmasından ötürü beynəlxalq birlik Ermənistana ciddi təzyiqlər göstərməlidir. Görüşdə həmçinin ATƏT-in gündəliyində duran məsələlərə, Azərbaycan və Slovakiya arasında iki tərəfli əlaqələrin inkişaf perspektivlərinə dair fikir mübadiləsi aparıldığı qeyd olunur. Miroslav Lajček Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarovla da görüşüb. Görüşdən sonra mətbuata açıqlama verən Elmar Məmmədyarov bildirib ki, xalqları sülhə hazırlamaq istiqamətində işlər görülür. Xalqları sülhə hazırlamaq istiqamətində işlər görülür. Bunu Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov Bakıda ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın Xarici İşlər Naziri Miroslav Lajčekla görüşdən sonra keçirilən mətbuat konfransında deyib. O, Miroslav Lajčekin gələn həftə Ermənistana səfər edəcəyini bildirib. Stat. Hər kəs istəyir ki, münaqişənin həlli üzrə proses danışıqlar yolu ilə aparılsın. Erməni xalqı bu məsələdə əziyyətdən başqa heç nə qazanmadı. Nazirlər səviyyəsində 4 dəfə görüşmüşük. Azərbaycan prezidenti Ermənistanın başnaziri ilə 3 dəfə görüşüb. Məsələ budur ki, işimizi necə quraq ki, proses yerindən tərpənsin. Status quo qəbul edilməzdir. Xalqları sülhə hazırlamaq lazımdır və bu istiqamətdə işlər görülür. Bakı Şəhər İcra Hakimiyyəti Müsavat Partiyasının martın 10-da keçirmək istədiyi yürüş mitinginə icazə verməyib. Bakı Şəhər İcra Hakimiyyəti Müsavat Partiyasının martın 10-da keçirmək istədiyi yürüş mitinginə icazə verməyib. İcra Hakimiyyəti cavab məktubunda bildirib ki, qeyd olunan vaxtda marşrutlar boyu nəqliyyat vasitələrinin həddindən artıq sıxlığı müşahidə olunur. Həmin marşrutlarda yürüşün keçirilməsi üçün yolların bağlanması tələb olunur. Bu isə vətəndaşların sərbəst hərəkət hüququnun pozulmasına gətirib çıxaracaq. Müsavat Partiyasının başqanı Arif Hacılı İcra Hakimiyyəti məktubuna Facebook səhifəsində münasibət bildirib. O yazıb ki, onlar bir neçə məkan göstərməklə hakimiyyətin bəhanəsini kəsmək istəyib.
Ancaq alınmadı. Bakı Şəhər İcra Hakimiyyətinin cavabı qanunsuz və əsassızdır. Yürüyüş üçün müraciət etdiyimiz küçələr Bakının mərkəzi küçələri, Dərnəgül metro stansiyası yaxınlığındakı meydan və məhsul stadionu isə şəhərin mərkəzi meydanları deyil, deyə Arif Hacılı bildirib. Arif Hacılının fikrincə, ümumiyyətlə sərbəst toplaşma azadlığı həm Azərbaycan qanunvericiliyinə, həm də beynəlxalq hüquq normalarına görə başqa hüquqların pozulması bəhanəsi ilə məhdudlaşdırıla bilməz. Bugün Əf Komissiyasının iclası keçirilib. İclasda 500-dən çox müraciətə baxılıb. Bugün Azərbaycan Respublikasının Prezidenti yanında Əf Məsələləri Komissiyasının növbəti iclası keçirilib. İclasda 100-dən çox müraciətə baxılıb və onların əksəriyyəti haqqında müsbət rəy verilib. İndiyə də keçirilən iclaslarda 500-dən çox müraciətə baxılıb. Qeyd edək ki, komissiyaya 1000-ədək müraciət daxil olub. İclaslar yekunlaşandan sonra əf olunacaq şəxslərin siyahısı Prezidentə təqdim olunacaq. Xatırladaq ki, Novruz bayramı ərəfəsində əf olacağı gözlənilir. Təbrizdə həmvətənlərimizə qarşı repressiyalar davam edir. Məlumata görə həbs olunanların sayı 29-a çatıb. Təbrizdə yerli Traktor futbol komandasının martın 1-də baş tutan oyunu zamanı stadionda Azərbaycan bayrağı qaldıran və Qarabağ bizimdir, bizim olacaq şüarı səsləndirən soydaşlarımıza qarşı total repressiyalar rəvac verilir. Məlumata görə tutulanların sayı 29 nəfərə çatıb. Xəbər verdiyimiz kimi, oyundan dərhal sonra Ehsan İsmailı, Mehdi Həmzəyi və Babək Siyami saxlanılıblar. Son saatlar ərzində isə daha 26 nəfər həbs olunub. Mənbə bildirir ki, Təbrizdə ermənilərə məxsus olan ictimai binalar yerli hüquq mühafizə orqanları tərəfindən qorunur. Martın 1-də güneyli fəallar Ararat Futbol Klubunun binası üzərində Qarabağ Azərbaycanın ayrılmaz parçasıdır şüarını yazmışdılar. Bildirilir ki, martın 2-dən bu bina da qoruma altındadır. Qeyd edək ki, oyun vaxtı stadionda həmçinin Ermənistanın bayrağı yandırılıb. Etirazların səbəbi Ermənistanın baş naziri Nikol Paşinyanın İrana son səfəri zamanı üzərində erməni dilində Qarabağ bizimdir və salam sözləri yazılmış plakatın fonunda selfie çəkdirməsi, bundan əvvəl isə İran prezidenti Həsən Rohaninin Azərbaycan əleyhinə fikirlər səsləndirməsidir. Bir neçə gün öncə Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə şərti azadlığa buraxılan Ruslan Nəsirli polisə çağırılıb. Bu haqda Ruslan Nəsirli özü məlumat verib. Bakı Ağır Cinayətlər Məhkəməsinin qərarı ilə fevralının 27-sində 3 il müddətinə şərti cəzaya məhkum edilən Ruslan Nəsirli Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinə çağırılıb. Bu barədə Ruslan Nəsirli özü məlumat verib. O bu çağırışı hədə və təzyiqə hesab edir. Stat: Mənə zəng edib israrla görüşmək istəyirlər. Şüurlu həyatım boyu heç bir qanunsuz addım atmamışam. Bütün ictimaiyyətə müraciət edərək deyirəm ki, bu məsələni diqqətə alın. Ruslan Nəsirli bildiriş təqdim edilməyənə qədər Baş Mütəşəkkil Cinayətkarlığa Qarşı Mübarizə İdarəsinə getməyəcəyini deyib. Artıq yanvar ayının 1-dən Azərbaycan parlamentinin deputatları yeni ilə yeni və yüksək artımla başlayıblar. Bu barədə adının çəkilməsini istəməyən deputat köməkçilərindən biri məlumat verib. Onun sözlərinə görə, Milli Məclisin xərclər smetası üzrə qəbul edilmiş 10.787.420 manat həcmində mövcud əmək haqqı fonduna 2019-cu ilin dövlət büdcəsindən 11.100.000 manat da əlavə olunub. Bundan sonra Milli Məclis üzvləri yanvar ayının 1-dən hər ay ümumilikdə bu məbləğdə faktiki vəsait alırlar. Parlamentin sədri 7.424 manat, sədrin birinci müavini 6.680 manat, sədrin müavini 6.308 manat, komitə sədri 5.940 manat, komitə sədrinin müavini 5.568 manat, sıravi deputat 5.196 manat məvacib alır. Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovu tənqid edən psixoloq Nərmin Şahmarzadə barəsində Xətai rayon məhkəməsinin qərarından verilən apellyasiya şikayəti üzrə məhkəmə prosesi başa çatıb. Bu barədə vəkil Ramil Rüstəmov məlumat verib. Onun sözlərinə görə, hakim İlqar Murquzovun sədrliyi ilə keçirilən prosesdə qərar elan edilib. Qərara əsasən, iş baxılması üçün yenidən Xətai rayon məhkəməsinə göndərilib. Məhkəmənin hazırlıq iclası yaxın vaxtlarda məlum olacaq. Qeyd edək ki, Nərmin Şahmarzadə ilə bağlı Xətai rayon məhkəməsinə müraciət edilsə də, məhkəmə işə baxmaqdan imtina etmişdi. Nərmin Şahmarzadəyə qarşı milli qəhrəman Mübariz İbrahimovu tənqid etdiyi üçün Cinayət Məcəlləsinin 147 böhtan maddəsi ilə şikayət verilib. Bugün martın 6-sında Qaradağ rayon məhkəməsində hakim Fuad Hüseynovun sədirliyi ilə Müsavat Gənclər Təşkilatının sədri Əbülfəz Sadıqbəyli və digər iki nəfərə qarşı cinayət işi üzrə məhkəmə prosesi başa çatıb.
Müşavirədən sonra hakimin elan etdiyi hökmə əsasən, Əbülfəz Sadıqbəyli ittiham edildiyi maddə üzrə təqsirli bilinib. Məhkəmə müsavatçı gəncin 2 il 6 ay müddətinə azadlığının məhdudlaşdırılması haqqında hökm çıxarıb və o məhkəmə zalında azadlığa buraxılıb. Qapıya doğru yaxınlaşır. Birimizə hürmət edir, Əbülfəz Sadıqbəyli və Əbülfəz Sadıqbəyli artıq azadlıqdadır. Əbülfəz Bey, xoş gəldik, bir daha sizə təbrik edirik. Məhkəmənin qərarı barədə izləyicilərimizə məlumat verədi, zəhmət olmasa. Qərar nə oldu? Qərar, səhv eləmirəmsə, dəqiq yadımda deyil. 11 ay, başqa yerə getməmək. 11 ay şərti olaraq azadlıqdan məhrum etmək. Başqa yerə getməmək. Hədə o nədirsə, yəni yeni qərardır, ona görə mənim tam anlayışım yoxdur. Bəs qərardan apellyasiya şikayəti verəcəksiniz mi düşünürsünüz? Təbii ki, təbii ki. Bəs bu 3 ay ərzində sizə qarşı olan münasibətlər bilmək istəyərdik. Münasibətlər deyəndə mən məhkəmədə də qeyd eləmişəm, indi də burada qeyd edeyim. Daxilində adım keçən, lakin cinayət tərkibi ilə heç bir yaxından və ya uzaqdan əlaqəm olmadan aylardır elə boş-boşuna heç bir əsasız həbsdə saxlanmışam. İndi də yəni bu məhkəmənin qərarını heç də ədalətli qərar saymıram. Baxmayaraq ki, mən azadlıqdayam. Yəni buna da azadlıq demək olmaz, şərti azadlıqdır. Bundan sonra da hüquq proseslərimiz davam edəcək və Şirin Osman Kazımovla məsləhətləşib 20 gün ərzində apellyasiya şikayətini verəcək. Və siz özünüzə qeyd edirsiniz ki, həbsiniz birbaşa olaraq siyasi motivli idi. Təbii ki, birmənalı. Birmənalı olaraq. Respublikaçı Alternativ Partiyası topladığı 41.500 seçici imzası ilə bağlı Avropa Şurasının Yerli və Regional Hakimiyyətlər Kongresinin baş katibi Andreas Kieferlə və üzv dövlətlərin Avropa Şurası qarşısındakı öhdəliklərinin yerinə yetirilməsi üzrə komitənin sədri Roger Galeyə müraciət məktubu ünvanlayıb. Partiyanın yaydığı məlumata əsasən məktubda qeyd olunur ki, seçkili Bakı meri vəzifəsinin təsisi ilə əlaqədar Konstitusiya qanun layihəsini real 4 mart 2019-cu il tarixdə Milli Məclisə imzalarla birgə Konstitusiyanın 96-cı maddəsinə uyğun olaraq təqdim edib. Belə bir qaydada təqdim edilən layihələr parlament tərəfindən 2 ay ərzində ya qəbul, ya da rədd edilməlidir. Milli Məclis həmin 96-cı maddəyə uyğun olaraq qanun layihəsinin müəllifləri ilə dialoqa da başlaya bilər. Müraciətdə deyilir ki, Avropa Şurası Azərbaycan hakimiyyəti ilə dərhal dialoqa girsə, ölkənin üzvlüyü öhdəliyini yerinə yetirilməsi üçün açılan bu fürsət 18 illik fəaliyyətsizlikdən sonra qaçırılmaz və dekabr ayındakı bələdiyyə seçkilərində Bakı sakinləri özlərinə ilk dəfə mer seçə bilərlər. Avropa İnsan Hüquqları Məhkəməsi nidaçı İlkin Rüstəmzadə barəsində qərar verib. Məhkəmə İlkin Rüstəmzadənin şikayətini təmin edib. Avropa İnsan Hüquqları Məhkəməsi martın 7-sində 2013-cü ildə 8 il azadlıqdan məhrum edilən İlkin Rüstəmzadə haqda qərarını elan edib. Bu barədə vəkil Fariz Namazlı məlumat yayıb. Vəkil bildirib ki, məhkəmə 2013-cü ildə açılan cinayət işi çərçivəsində barəsində seçilən həbs qəti imkan tədbirini və həbsdə saxlama müddətinin uzadılmasından verdiyi şikayət üzrə qərarını elan edib. Məhkəmə hesab edib ki, İlkin Rüstəmzadənin həbsi üçün əsaslı şübhə mövcud olmayıb. Konvensiyanın 5.1-ci maddəsinin pozuntusu tanınıb, mənəvi zərərə görə 20.000 avro, məhkəmə xərclərinə görə 2.500 avro kompensasiya müəyyən edilib. İlkin Rüstəmzadə 2013-cü ildə həbs olunub. Məhkəmə onu ictimai qaydanı pozmaqda və kütləvi ixtişaşlarda təqsirli bilərək 8 il azadlıqdan məhrum edib. Avropa İnsan Hüquqları Məhkəməsi keçmiş deputat biznesmen Hüseyn Abdullayevin ona qarşı 1-ci cinayət işi üzrə şikayətini də təmin edib. Avropa İnsan Hüquqları Məhkəməsinin məlumatında deyilir ki, Hüseyn Abdullayev 2007-ci ilin martında parlamentin digər deputatı Fəzal Ağamalı ilə dava edib, sonuncu prokurorluğa şikayət edib. Hüseyn Abdullayev cinayət məsuliyyətinə cəlb olunub və həmin ilin mayında cinayət məsuliyyətinə cəlb edilib. 2007-ci ilin avqustunda Apellyasiya Məhkəməsi video qeydlərin yoxlanması barədə vəsadəti rədd edərək onun barəsində ittiham hökmünü qüvvədə saxlayıb. Kassasiya şikayəti də nəticə verməyib.
Hüseyin Abdullayev 3-cü maddə ilə hüquqlarının pozulmasından şikayət edib. O, həmçinin 6-cı maddə ilə hüquqlarının pozulduğunu hesab edir. Onun fikrincə, məhkəmələr video sübutları araşdırmayıb və qanunvericiliyi öz başına tətbiq ediblər. O, 3, 5, 6, 9 və 10-cu maddələr və ölkəni tərk etmək hüququnun məhdudlaşdırılması ilə bağlı şikayətlər irəli sürüb. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi Hüseyin Abdullayevin ancaq 6-cı maddə ilə hüquqlarının pozulduğunu tanıyıb və ona 2500 avro kompensasiya ödənilməsi barədə qərar çıxarıb. Prezident İlham Əliyev Şamaxı, İsmayıllı və Ağsu rayonlarında baş vermiş təbii fəlakətin nəticələrinin aradan qaldırılması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Prezident İlham Əliyev Şamaxı, İsmayıllı və Ağsu rayonlarında baş vermiş təbii fəlakətin nəticələrinin aradan qaldırılması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Dövlət başçısı baş vermiş zəlzələlər nəticəsində Şamaxı, İsmayıllı və Ağsu rayonlarında yaşayış evlərinə, sosial və infrastruktur obyektlərinə dəymiş ziyanın aradan qaldırılması işlərinin davam etdirilməsi üçün Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan cəmi 11 milyon manat, o cümlədən yaşayış evlərinin sosial və infrastruktur obyektlərinin tikintisi və onlarda bərpa gücləndirmə işlərinin davam etdirilməsi üçün Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyinə 5 milyon manat, yaşayış evlərinin təmiri üçün Şamaxı, İsmayıllı və Ağsu rayon icra hakimiyyətlərinin hər birinə 2 milyon manat pul ayırıb. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı yeni səfiri Earl Ritzenberger bugün Bakıya gələcək. ABŞ-ın Azərbaycandakı yeni səfiri Earl Ritzenberger bugün Bakıya gələcək. Amerikalı diplomat ehtimadnaməsini Prezident İlham Əliyevə təqdim edib vəzifəsinin icrasına başlayacaq. Xatırladaq ki, ötən gün Dövlət Departamentində Earl Ritzenbergerin and içmə mərasimi keçirilib. Səfir Earl Ritzenbergerin sələfi Robert Sekuta Azərbaycandakı diplomatik missiyasını ötən il mart ayında başa vurub. Azərbaycan Respublikası Prezidenti yanında əf məsələləri üzrə komissiyanın iclasları başa çatıb. Azərbaycan Respublikasının Prezidenti yanında əf məsələləri komissiyasının iclasları başa çatıb. Komitə üzvləri 900-ə yaxın müraciətə baxıb, əf siyahısı Prezident İlham Əliyevə təqdim olunacaq. Qeyd edək ki, dövlət başçısının Novruz bayramı ərəfəsində əf sərəncamı imzalayacağı gözlənilir. Əflə bağlı təkliflərimi yalnız bayramdan bayrama vermirəm. Bu sözləri Ombudsman Elmira Süleymanova deyib. O bildirib ki, hər ay cəza çəkmə müəssisələrinə baş çəkir. Əflə bağlı təkliflərim bayramdan bayrama olmur. Bunu Ombudsman Elmira Süleymanova deyib. O bildirib ki, hər ayın sonu cəza çəkmə müəssisələrinə baş çəkir. Cəza çəkmə müəssisələrindən məhkumların ailələrindən gələn bütün təklifləri yekunlaşdırıb, hər ayın sonunda əf məsələləri üzrə komissiyaya göndərirəm. Ombudsmana gələn müraciətlər aylarla, illərlə saxlanılmır, deyə Elmira Süleymanova bildirib. O deyib ki, əflə bağlı işlər o qədər də asan deyil. Elə adam var ki, səhvə yol verir və düşüncəsi çatmır ki, gördüyü işin sonu nə ola bilər. Cəza çəkmə müəssisəsində məhkumlarla görüşümdə deyirəm ki, dərd sizin dərdiniz deyil, gündə 4 dəfə yeyib içirsiniz. Əsas ailə üzvləriniz çətinlik çəkirlər, nəinki maddi cəhətdən, eyni zamanda oğlanlar atasız, natamam ailələrdə böyüyürlər, deyə Elmira Süleymanov qeyd edib. Bakı Şəhər Baş Polis İdarəsi martın 8-də Bakıda 8 marş zorakılığa qarşı get devizi altında aksiya keçirmək istəyən feministlərə xəbərdarlıq edib. Bakı Şəhər Baş Polis İdarəsindən bildirilib ki, sosial şəbəkələrdə az sayılı üzvləri olan özlərini feminist qadınlardan ibarət təşəbbüs qrupu adlandıran qrup 8 marş zorakılığa qarşı get eventi yaradıb, paytaxt ərazisində 8 marş yürüşü keçirmək barədə çağırışlar ediblər. Azərbaycan Respublikasının sərbəst toplaşmaq azadlığı haqqında qanunun tələblərinə görə kütləvi aksiyaların keçirilməsi üçün təşkilatçılar müvafiq icazə alınması ilə bağlı məsələlərin razılaşdırılması üçün Bakı Şəhər İcra Hakimiyyətinə qanunvericiliklə nəzərdə tutulmuş qaydada müraciət etməlidirlər. Bakı Şəhər İcra Hakimiyyəti ilə razılaşdırılmayan hər hansı kütləvi aksiyanın təşkili və keçirilməsi hüquq pozuntusu olmaqla müvafiq məsuliyyət yaradır. Paytaxt ərazisində razılaşma olmadan hər hansı kütləvi aksiyanın keçirilməsi yol verilməzdir və polis tərəfindən qarşısı alınacaqdır.
olacaqdır. Qeyd edək ki, Facebook və Instagram sosial şəbəkələrində martın 8-də Bakıda 8 marş zorakılığa qarşı get devizi altında aksiyaya çağırışlar yayılıb. Özlərini feminist kimi təqdim edən Gülnarə Mehdiyeva və Nisə Hacıyeva event yaradaraq qadınları həmin aksiyaya dəvət ediblər. Xətai rayon məhkəməsi AXCP üzvü Nicat Abdullazadə haqda 15 sutka inzibati cəza verilməsi ilə bağlı qərar verib. Bu haqda partiyadan məlumat veriblər. Xətai rayon məhkəməsi martın 6-da AXCP üzvü Nicat Abdullazadə haqda 15 sutka inzibati cəza verilməsi ilə bağlı qərar verib. Məlumatı AXCP rəyasət heyətinin üzvü İlham Hüseyn verib. O deyib ki, Nicat Abdullazadəni xəstəxanada olan cəbhəçi Xəlil Hüseyni ziyarət edərkən saxlayıblar. Ona inzibati xətalar məcəlləsinin 531.1-ci maddəsi ilə ittiham irəli sürülüb. Xalqın sərvəti olan ziyalı, yaltaq və yalançı olmamalıdır. Bu sözləri millət vəkili Zeynəb Xanlarovanın ölkə başçısının mədəniyyət və incəsənət xadimləri ilə görüşü zamanı səsləndirdiyi fikirləri şərh edən professor Rəşid Mahmudov deyib. Mən görürəm ki, bəzi çıxışlar hamısı xahişlərləndir. Mənim xahişim yoxdur. Qoy yoldaşlar da. Xahiş edirəm, xahişlərinizi saxlayın qırağa, Azərbaycanımızın gözəlliyindən, inkişafından danışın. Martın 1-i Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyev və Mədəniyyət və İncəsənət xadimləri ilə görüşdü. Görüşdə müxtəlif təkliflər və xahişlər oldu. Prezident təklif və xahişlərin həll olunması üçün müvafiq göstərişlər verdi. Görüş zamanı olan bəzi çıxışlar, o cümlədən Rasim Balayevin və digər görkəmli Mədəniyyət və İncəsənət xadimlərinin tədbirə dəvət olunmaması cəmiyyətdə sosial şəbəkələrdə geniş müzakirə olundu. Görüş zamanı alqışlanan və hiddətə səbəb olan çıxışlar da oldu. Bu çıxışlardan ən çox qınaq obyektinə çevrilən isə xalq artisti millət vəkili Zeynəb Xanlarovanın çıxışı oldu. Məsələ ilə bağlı professor Rəşid Mahmudovun fikrini öyrəndik. Rəşid Mahmudov bildirdi ki, xalqın sərvəti olan ziyalı, yaltaq və yalançı olmamalıdır. Dövlətin də, millətin də, xalqın da sərvəti onun ziyalısıdır. Bir ziyalı yalaqsa, yaltaqsa, bir it yalda, rüş dalaya milletin halı. Sərbəttir ziyalı. Ziyalı bu halkı düz yola parmalı. Nurdur ziyalı. Ziyalı yalan danışırsa, anladırsa, nəzir mən, ziyalı həməşəl halkımın tərəfində olmalıdır. Ona mən müxalifət demirəm. Düzgünlüyü seçməlidir həmşə. Və o yolla da getməlidir, onda ziyalı olur. Ziyalı satma vurursa, yalan danışırsa, boş-boş şey danışırsa, olan şeylər göz qabağıdır. Var da var. Amma biz yaxşı yaşamağa layiq. Heç bir xahişdən ötürü gəlməmişəm. Xahiş edirəm, çıxış eləyənlər də bu gözəlliklərdən danışsın. Qoy bu gözəlliklərdən danışsınlar. Nə xahiş lazım olanda, ayrıca prezident onsuz da heç kimi elə bir adam yoxdur ki, onun görüşməsin, onun eşitməsin. Burada xahiş edirəm, olanlardan danışın. Avropa Məhkəməsinin qərarı İlkin Rüstəmzadəni hiddətləndirib. O bildirib ki, Avropa Məhkəməsinin siyasi və mənəvi cəhətdən rüsvaçı qərarı onun üçün çox ağır və sarsıdıcı oldu. Avropa İnsan Haqları Məhkəməsinin Nida Vətəndaş Hərəkatının üzvü İlkin Rüstəmzadə haqqında martın 7-də çıxardığı qərar gənc fəalı qane etməyib. Martın 8-də ailə üzvləri ilə telefonla danışan İlkin Rüstəmzadə bu qərarın onun üçün çox ağır və sarsıdıcı olduğunu söyləyib. Bu barədə onun ailə üzvləri məlumat verib. Gənc fəalın bacısı Türkan Rüstəmzadənin bildirdiyinə görə İlkin haqqındakı qərar barədə bunları deyib. Stat: Avropa Məhkəməsinin barəmdə qəbul etdiyi hüquqi cəhətdən yarımçıq, siyasi və mənəvi cəhətdən isə rəzil rüsvayçı qərar mənim üçün çox ağır və sarsıdıcı oldu. Bu qərarla bağlı düşüncələrimi ətraflı şəkildə yaxın günlərdə bölüşəcəm. Hələlik isə bəzi fikirlərimi çatdırmaq istəyirəm. Bəzi hüquq müdafiəçiləri və bəzi vəkillərim həbsimdən ilk günlərdən çox ucuz şov qurdular. 3 il ərzində adım xarici mediada hansısa düşük, mənasız videonu çəkən şəxs olaraq hallandı. Özü də tamamilə yalan oldu halda. Xatırladaq ki, İlkin Rüstəmzadənin həbs qərarından Avropa Məhkəməsinə göndərilmiş ərizədə konvensiyanın 5 və 18-ci maddələrinin pozuntusunun tanınması istənmişdi. Lakin məhkəmə İlkinin həbsini ancaq 5-ci maddənin pozuntusunu tanıyıb və buna görə 22.500 avro kompensasiya təyin edib.
Azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifov Dubaya köçüb və bundan sonra fəaliyyətini oradan davam etdirəcək. Azərbaycanlı qanuni oğru Lotu Quli ləqəbli Nadir Səlifov Dubaya köçüb və bundan sonra fəaliyyətini oradan davam etdirəcək. Bu barədə Rusiyanın Rosbalt Rus saytı məlumat yayıb. Məlumatda qeyd olunur ki, Səlifovun ora köçməkdə məqsədi özünü başda Rusiya olmaqla müxtəlif ölkələrin təhlükəsizlik orqanlarının müdaxiləsindən qorumaqdır. Çünki Rusiyada müstəntiqlər onu sorğu-sual etmək istəyir. Qeyd edək ki, azadlığa çıxdıqdan sonra Türkiyəyə gedən qanuni oğru bir müddət Dubayda qalmağı planlaşdırır. Səlifovun Rusiya Federasiyası fəaliyyət göstərən qruplarının nəzarət mərkəzi Birləşmiş Ərəb Əmirliklərində yerləşir. Bildirilir ki, Lotu Quli demək olar ki, hər gün internet vasitəsilə həmin qruplarla əlaqə saxlayır və öz tapşırıqlarını verir. Martın 8-də Azərbaycanda feminist qadınlardan ibarət təşəbbüs qrupunun təşkil etdiyi yürüşə polis müdaxilə edib, aksiya zamanı həbs olunanlar da olub. Media nümayəndələri və yürüş iştirakçıları naməlum qadınlar tərəfindən hücuma məruz qaldılar. Aksiya təşəbbüsçüləri saat 14:00-da Azad Qadın heykəli yanında toplaşaraq, oradan yürüşlə Xurşudbanu Natavanın heykəlinə tərəf getməyi nəzərdə tuturdular. Artıq gün ortadan Azad Qadın heykəli polis tərəfindən nəzarətə götürülmüşdü və polis bir qrup qadına heykələ yaxınlaşmaq imkanı verməyərək əllərindəki plakatları alaraq cırırdılar. Buna cavab olaraq isə aksiya iştirakçıları qadına şiddətə yox şüarı səsləndirməyə başlayıblar. Polis aksiyanın hakimiyyətlə razılaşdırılmadığını deyərək dağılışmağı tələb edib. Buna cavab olaraq isə jurnalist Xədicə İsmail sərbəst toplaşmaq haqqında qanuna istinadən deyib ki, bayram və matəm günlərində aksiya keçirilməsi hakimiyyətlə razılaşdırılmaya da bilər. Bir qədər söz atışmasından sonra polislər qadınları metronun nizami stansiyasına tərəf sıxışdırmağa başlayıblar. Bununla belə onlarla qadın yarım saata yaxın şüar səsləndirib və müqavimət göstəriblər. Aksiya zamanı saxlanılan şəxslər olub. Xatırladaq ki, aksiya zamanı aksiya iştirakçıları və media nümayəndələri naməlum qadınlar tərəfindən hücuma məruz qalıblar. Orta təhsil müəssisələrində şiddət xəbərləri gəlməkdə davam edir. Bu dəfə Bakının Binəqədi rayonunda orta məktəbdə şagirdə qarşı şiddət hadisəsi baş verib. Bakının Binəqədi rayonunda orta məktəbdə şagirdə qarşı şiddət hadisəsi baş verib. Belə ki, 30 saylı orta məktəbin Mehman adlı hərbi hazırlıq müəllimi şagirdlərlə vəhşicəsinə hərəkətlər edir. Müəllim şagirdləri döyür və təhqir edir. Məktəbin 11-ci sinif şagirdlərindən biri müəllimin hərəkətlərini videoya çəkib. Videodan da göründüyü kimi müəllim uşağın ağzına, başına və bədəninin müxtəlif hissələrinə zərbələr endirir. Məsələ ilə əlaqədar Bakı şəhəri üzrə təhsil idarəsinin ictimaiyyətlə əlaqələr sektorunun müdiri Bəşarət Məmmədov bildirib ki, şikayətlə bağlı araşdırma aparılacaq. Son birləşdirin. Son birləşdirin. ABŞ-ın Azərbaycan üçün yaratdığı kosmik ordu lazım olanda Ermənistana qarşı işlədiləcək. Bunu müsahibəsində erməni politoloq Süreyən Sarkisyan deyib. Dekabr ayında ABŞ-ın Azərbaycana 109 milyon dollarlıq aviasiya kosmos məhsulu göndərməsi Ermənistanda ciddi narahatlıq doğurub. Bunu müsahibəsində erməni politoloq Süreyən Sarkisyan deyib. Erməni politoloq diqqəti həm də 2018-ci ildə ABŞ-ın Azərbaycana 31 milyon dollara satdığı mülki təyyarələrə yönəldib. Sarkisyanın fikrincə, Trump administrasiyası Azərbaycana silah satışını qadağan edən 907-ci düzəlişdən bu üsulla yan keçərək Azərbaycan üçün kosmik ordu yaradır. O nümunə də göstərib. Stat, ötən il Azərbaycan Bell 412 mülki təyyarələri alıb və onları modernləşdirərək hərbiyə yararlı vəziyyətə gətirib. Süreyən Sarkisyan həm də son illərdə Azərbaycanın ABŞ və Fransa ilə birlikdə orbitə bir neçə peyk buraxmasını da yada salıb. Politoloqun fikrincə, müharibə şəraitində həmin peyklər də Ermənistana qarşı istifadə edilə biləcək. Dünən martın 8-də bir qrup feminist qadın tərəfindən təşkil edilmiş aksiya iştirakçılarına və media nümayəndələrinə naməlum qadınlar tərəfindən hücum edilib. Dünən martın 8-də bir qrup feminist qadın tərəfindən təşkil edilmiş Beynəlxalq Qadınlar Gününə həsr olunmuş aksiya zamanı naməlum qadınlar tərəfindən aksiya iştirakçılarına və media nümayəndələrinə hücum edilib. Nəticədə Kanal 13-ün əməkdaşı da olmaqla bir neçə jurnalist xəsarət alıb, kameraları və telefonları sındırılıb. Aksiya iştirakçılarından biri Ayun Cəfərova iddia edir ki, onda olan məlumata görə onlar ora təxribat üçün göndərilib. Hadisə zamanı xəsarət alanlardan biri Kanal 13-ün əməkdaşı Nurlan Qəhrəmanlı hadisə barədə açıqlama verib. Mart ayının 8-i
Paytaxtın Nizami metrosu adlanan ərazisində bir qrup feminist aktivistin təşkil etdiyi aksiyanı işıqlandırmaq üçün komandanın 13-ün əməkdaşı olaraq əraziyə getdim. Ərazidə olan zaman mənim üstümdə sarı jiletka və boynumda yaxa kartı vardı, hansı ki o yaxa kartında mənim jurnalist olduğum göstərildi, pres kart idi o. Həmin aksiyanı işıqlandırarkən polis əməkdaşları ilə bir yerdə əraziyə qadınlar da gəldi, hansı ki bu qadınlar orta yaş üstü qadınlardı və heç kim tanımırdı. Sonradan öyrəndiyimiz məlumatlara görə o qadınlar idarənin inzibati işçiləri olub, süpürgəçilər, çay daşıyanlar, hansı ki həminki gün 50 manat pul veriblər, gətiriblər ora aksiyanı provoke etmək üçün. Həmin qadınlar bir neçə dəfə üstümə hücum çəkdilər, mənə qarşı təzyiq göstərdilər. Əlimdə olan stabilizatoru çəkiliş yapardığım zaman əlimdən almağa çalışdılar, hətta mənə döydülər və bu hadisələrin hamısı polis nəzarəti ilə baş verdi. Həmin zaman ətrafımda ona yaxın mülki geyimli və formada polis əməkdaşı vardı. Qadınların mənə hücum etdiyini gördükləri halda və hətta mən polis deyə qışqırdığım halda hadisəyə müdaxilə etmədilər. Mən orada döyüldüm, telefonumun ekranı çatladı, göstərə də bilərəm, ekranı bu vəziyyətə düşdü. Bunların hamısı polisin nəzarəti altında oldu və hətta polis əməkdaşları da orada məni döyməyə başladılar, hansı ki, hamısı kadrlarda aydın şəkildə görsənir mənim döyülməyim. Bacardığım bütün orqanlara müraciət eləyəcəm. İşin araşdırılması üçün Respublika Baş Prokurorluğuna, Daxili İşlər Nazirliyinə müraciət eləyəcəm. Əgər öz ölkəmdə nəticə əldə edə bilməsəm, təəssüf ki, Avropa İnsan Hüquqları Məhkəməsinə göndərəcəm bu işi, ədalət bərqərar olsun deyə. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu martın 8-də jurnalistləri Habelə etiraz aksiyasının qadın iştirakçılarına qarşı zorakılığı pisləyib. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu martın 8-də jurnalistlərə Habelə etiraz aksiyasının qadın iştirakçılarına qarşı polis zorakılığını pisləyib. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu kütləvi informasiya vasitələri nümayəndələrinə və dinc aksiyanın iştirakçılarına qarşı kobud güc tətbiq etmiş hüquq mühafizə orqanlarının əməkdaşlarını və təxribatçıları cəzalandırmağa çağırıb. Bir qrup feminist qadın tərəfindən təşkil edilmiş Beynəlxalq Qadınlar Gününə həsr olunmuş aksiya zamanı polis və bir qrup təxribatçı plakatları cırıb, qadınları təhqir edib və döyüb. Bu aksiyanı işıqlandıran jurnalistlərə qarşı da zor tətbiq edilib. Nəticədə 8 jurnalist bədən xəsarətləri alıb, bəzilərinin aksiyanı işıqlandırmaq üçün istifadə etdiyi texnika sındırılıb. Reportyorların Azadlıq və Təhlükəsizlik İnstitutu ölkədə toplaşmaq, ifadə azadlığını təmin etməyi, jurnalistlərin təhlükəsiz və maniyyəsiz işinə zəmanət verməyi və riayət etməyi tələb edib. ATƏT-in Minsk qrupunun həmsədrləri Andrew Schofer, Stefan Visconti və Igor Popov Azərbaycan və Ermənistan liderlərinin gözlənilən görüşünə dair bəyanat yayıb. ATƏT-in Minsk qrupunun həmsədrləri Andrew Schofer, Stefan Visconti və Igor Popov Azərbaycan və Ermənistan liderlərinin gözlənilən görüşünə dair bəyanat yayıb. ATƏT-in bəyanatında deyilir ki, ATƏT-in Minsk qrupunun həmsədrləri 1 mart tarixli bəyanatlarında Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistan Başnaziri Nikol Paşinyanın yaxın zamanda görüşmək qərarını alqışlayıblar. Həmsədrlər liderlərin vacib görüşü üçün Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri ilə birgə hazırlıqlar aparır. Bu iki lider arasında həmsədrlərin təşkilatçılığı ilə keçiriləcək ilk birbaşa görüş olacaq. Həmsədrlər həmçinin son aylar cəbhə xəttində qurbanların olmamasını müsbət qiymətləndirdiklərini vurğulayaraq, regionda əhalinin sülhə hazırlanması yolunda atılan ilkin addımları alqışlayır və tərəfləri səyləri gücləndirməyə çağırıblar. İranda rəsmi səfərdə olan Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov İran Prezidenti Həsən Ruhani ilə görüşüb.
Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarov İran Prezidenti Həsən Ruhani ilə görüşüb. Görüşdə Həsən Ruhani Azərbaycan-İran münasibətlərinin müxtəlif sahələrdə inkişaf etdiyini bildirib. Tehranla Bakı arasında əlaqələrin və əməkdaşlığın daha da inkişaf etdirilməsinin zəruriliyini vurğulayıb. Azərbaycan, İran və Rusiyanın üçtərəfli əməkdaşlığının inkişaf etdirilməsinin də zəruriliyini qeyd edən Prezidentin sözlərinə görə, regional əməkdaşlıqların daha da inkişaf etdirilməsi üçün daha çox səy göstərilməlidir. Öz növbəsində Elmar Məmmədiyarov Azərbaycan və İran arasındakı əlaqələri dostluq və qardaşlıq münasibətləri adlandırıb və bildirib ki, Tehranla Bakı arasında siyasi, iqtisadi, mədəni və ictimai əlaqələrin inkişafında heç bir maniyə yoxdur. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarov İranın Milli Təhlükəsizlik Şurasının sədri kontradmiral Əli Şamxani ilə də görüşüb. Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarov Tehranda İranın Ali Dini Liderinin nümayəndəsi, ölkənin Milli Təhlükəsizlik Şurasının sədri kontradmiral Əli Şamxani ilə görüşüb. Görüşdə iki tərəfli əməkdaşlığın inkişafı yolları və regional əməkdaşlıq haqqında müzakirələr aparılıb. Əli Şamxani deyib ki, Tehranla Bakı arasında iki tərəfli münasibətlərin, xüsusilə iqtisadi əlaqələrin inkişafı hər iki ölkə xalqının və rəhbərlərinin istəyidir və regionda sabitlik və təhlükəsizliyin xeyrinədir. Öz növbəsində Elmar Məmmədiyarov iki ölkə rəsmilərinin danışıqlarının önəmli olduğunu vurğulayıb və qeyd edib ki, Azərbaycan İranla hər tərəfli əməkdaşlığı inkişaf etdirməkdə maraqlıdır. Nazir bildirib ki, rəsmi Bakı Tehranla əməkdaşlığı inkişaf etdirməkdə davam edəcək və sanksiyalar iki ölkənin yaxşı münasibətlərinə mənfi təsir göstərə bilməz. Türkiyə oktyabrdan ölkədə S-400 raketləri yerləşdirəcək. ABŞ və NATO bu qərara qarşı çıxır. Türkiyə bu ilin oktyabrından ölkədə Rusiya istehsalı olan S-400 Zenit raket komplekslərinin yerləşdirilməsinə başlayacaq. Bunu Türkiyənin Müdafiə Naziri Hulusi Akar bəyan edib. Qeyd edək ki, Türkiyə ilə yanaşı NATO üzvü olan ABŞ qəti şəkildə bu sövdələşməyə qarşı çıxır. ABŞ və NATO dəfələrlə bəyan ediblər ki, bu raketləri NATO-nun hava hücumlarına müdafiə sisteminə uyğunlaşdırmaq mümkün deyil. Türkiyənin Müdafiə Naziri Hulusi Akar deyir ki, onun ölkəsi 1990-cı illərin əvvəllərindən raket zərbəsi təhlükəsi ilə üzləşib. Ona görə də ölkə ərazisində özünün hava hücumlarından müdafiə sistemi olmalıdır. Xəbər verdiyimiz kimi, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci xanım Mehriban Əliyeva martın 1-də Mədəniyyət və İncəsənət xadimlərinin bir qrupu ilə görüşüblər. Görüşdə Azərbaycanın və SSR-nin xalq artisti, Milli Məclisin deputatı Zeynəb Xanlarovanın tədbir iştirakçılarına xahişlərlə Prezidenti və 1-ci xanıma müraciət etməməyi tövsiyə etməsi birmənalı qarşılanmayıb. Görüşdə iştirak edən Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasının rektoru, xalq artisti Fərhad Bədəlbəyli Xanlarovanın bu sözlərinə etiraz edib. Mən bacım Zeynəblə razı ola bilmərəm. Nəyə görə Zeynəb? Firəngiz xanım da, Anar da Böyük İttifaqın sədrləridir. Onların min dərdi var. Onlar özləri üçün heç bir şey xahiş etmirlər. Cəmaatın dərdi var. Onlara qulaq asmaq lazımdır. Qeyd edək ki, Zeynəb Xanlarova çıxışın sonunda hər kəsə səslənərək belə demişdi. Yoldaşlardan xahiş edirəm, xahişlərinizi saxlayın. Azərbaycanımızın gözəlliyindən, inkişafından danışın. Çox xahiş edirəm sizdən. Prezident, hörmətli Mehriban xanım, bu görüşə görə dərin minnətdarlığımı bildirmək istərdim. Burada bütün oturanlar sizi bir il bundan qabaq filarmoniyada dəstəkləyiblər, bütün yaradıcılıq ittifaqlar. Mənim bacım Zeynəblə razı ola bilmərəm. Niyə görə Zeynəb? Firəngiz xanım da, Anar da böyük ittifaqların sədridirlər. Onların min dərdi var. Onlar özün üçün heç bir şey xahiş eləmirlər. Cəmaatın dərdi var. Bunları qulaq asmaq lazımdır. Ona görə İmanovun bu 90 illik qeyd eləyir bu bizim bəstəkarımız Abxaziyadan lüt gəldi 91-ci ildə. Mən onu işə qəbul elədim. Və bütün ailə Azərbaycan üçün işləyir. Ona görə mən Frəngizi alqışlayıram və dəstəkləyirəm. Qeyd edək ki, ötən gün xalq artisti Flora Kərimova Zeynəb Xanlarovanın bu çıxışına münasibət bildirərək onu qınamışdı. Kanal 13 Flora Kərimovadan bu haqda müsahibə almaq istəyib və xalq artisti kanalımıza bildirib ki, o daha bu haqda danışmaq istəmir. Bizim bu haqda mən danışmışam. Təzədən mənim ona çiynəməyə bu temanın mənası istəyirəm. Çox dedim qurbanın oğlu. Özümü gözdən salmaq, öyünü şeyi təkrar eləmək.
yaşıma yaraşmaz buradan. Kanal 13 məsələ ilə bağlı müğənni Əli Mirəliyevdən də açıqlama alıb. O da öz növbəsində Zeynəb Xanlarovaya iradlarını bildirərək qeyd edir ki, problemlər var ki, səsləndirilir və bunu dinləmək lazımdır. Problemi mövcud deyil. Adam problemi olanda ondan danışmaq. Başa çıxmıram. Problemlər var ki, danışırlar da. Necə yox? Zeynəb xanım problemi yoxdur sən deyib, o bizlə problemlər var axı. Hər kəsən öz yerinə zadiyyətdə. Mən çalışma problemi var, mən çalışma mənəzəm sözüm var ki, bu deyilsin də. Nə var ki, bu demokrasiya deyil. Problemi olan niyə deməməzdir problemi? Problemi yoxdursa mənim şəxsə, mən yoxdursa, problemsiz insan olmur axı həyatda, elə şey olmur axı. Nə problemlərdə danışmıyorsun, bütün başına hər şey problemdir axı, necə? Onda insan deyir ki, həyatda yaşamır ki, o problem yoxdursa. Elə insan olmur axı, o problemi olmaz. Dənə prezidentin özünün de problemləri var, o böyük-böyük problemləri, hər insan öz problemi var, necə yox? Bəli. Problem olmayan yerdə həyat olmur, həyat çıxarır, yanır. Problem olan yerdə həyat var. Biz problemlərə çalışırıq, aradan qaldıraq. Necə problemlərə danışmayaq? Mənə nə danışırsın? Birimizi yalandan tərifləyik.